Salam dostlar, mən Aysə Evazova. Bəlkə də bəziləriniz məni TikTokdan tanıyır. Mən əslində ilk öncə TikTokda başlamışdım IELTS sınamalı videolar çəkməyə. Və TikTokda elə ən çox izlənən videom da IELTS videom olmuşdu. 144K izlənmişdi. Orada qısa bir trend video ilə IELTS nəticəmi paylaşmışdım və mənim IELTS nəticəm 7.5 olmuşdu. Və dedim ki, bunu mən YouTube-da çəkim daha belə uzun bir şəkildə ki, mən necə IELTS-ı hazırlaşdım. IELTS-ın deməli nəticəm 7.5 olmuşdu və ayrı-ayrı nəticələrimdə deyim. Reading-dən mənim nəticəm 8.5 olmuşdu. Listening-dən 7, Writing-dən 6.5 və Speaking-dən də 6.5 olmuşdu. Kaş Writing-dən də 7 olardı, amma nəysə buna da şükür. Reading-dən həqiqətən nəticəm çox yaxşı olmuşdu və nəticəmin 7.5 olmasında da ən böyük rol da elə mənim readingim yəni rol oynamışdı. Deməli, mən ümumiyyətlə hansı kursla işləmişdim, yoxsa özüm tək mi hazırlaşmışdım, bunlardan bəhs edeyim. Mən IELTS Gate-ə getmişdim və məncə əslində, məsələn, əlbəttə ki, universitetə girmək üçün də məşğələlərə falan gedirdim və dedim ki, yəni burada da gedim, tək başıma hazırlaşmayım. Amma mən düşünürəm ki, tək başınıza da hazırlaşa bilərsiniz. Əgər özünüzə inanırsınızsa, belə internetdən yaxşı müəllimlər falan tapsa sizə kömək eləyən. Çünki resursların əksəriyyəti onsuz internetdəndir və mən düşünürəm ki, belə ən yaxşı müəllimin yanına belə getsəz, imtahanda düşəcək sualları verən birisinin yanında getsəz, özünüzün oxumağı self-study çox önəmlidir. Mən self-study eləmişdim, amma kursa da gedirdim. Kurs IELTS Gate-dir. Məncə bunu bir çoxlarınız eşitmisiniz. Oradakı məşhur Sıra müəllimə, kursun rəhbəridir. Bir də Əminə xanım. O da yaxşıdır həqiqətən, amma mənim əsas müəllimim Sıra xanım idi. Amma eyni zamanda mən Əminə xanımın dərslərinə qoşulurdum. Sağ olsun buna icazə verirdi özü. Və hətta ən sonunda nəticəm Əminə xanımla paylaşılmışdı. Özü də həqiqətən mənim uğurumda böyük rol oynamışdı. Və dediyim kimi o qədər də belə IELTS gözünüzdə böyüdəcəyiniz qədər çətin bir imtahan deyil. Onun daha çox qiyməti insanın gözündə böyüyür. Həqiqətən məsələn mən buna fikir verdim ki, Azərbaycandakı minimum wage, belə türklər deyir asgari ücret, yəni minimum əmək haqqı 400 manatdır, amma IELTS-ın qiyməti 510. Azərbaycandakı minimum əmək haqqından bəri nə qədər çoxdur. Həqiqətən yəni və mən girəndə 500 manat idi. 2026-da daha da arta bilər. Mən nə vaxt girmişdim imtahana? 2025-in 12 noyabrında girmişdim. Nəysə ki, videoları çox da uzatmaq istəmirəm və bilirəm ki, insanların uzun videolar izləməyə də çox səbri yoxdur. İstəsəz o videonu 2 qısa da izləyə bilərsiniz təbii ki də. Həqiqətən o qısa videolar bizi həqiqətən məhv elədi. Belə o odaqlanma sürəmizə falan həqiqətən məhv elədi, sıfıra endirdi. Amma nə etmək olar? Yenə də yaxşı odaqlana bilənlər bizim eradan, yəni bizim generationdan, bizim kuşaqdan sağ çıxacaq və məncə başarılı olanlar da elə onlar olacaq. Deyim ki, kursa gedirdim. Kurs elə kurs idi ki, mən həftə 5 dəfə falan seçmişdim. Normalda, amma IELTS-dən əvvəl də özümün bir backgroundu var idi təbii ki də. Mən adada oxuyuram, hal-hazırda 4-cü kursam. İmtahanı bu arada, bəlkə dedim təzələndim, 2025-in 12 noyabrında vermişdim. Mənim deməli var idi backgroundum. Çünki adada bütün dərs ingilis dilindədir. Gəlmək istəyirsə gəlin həqiqətən. Çox belə özünüzü inkişaf elətdirə biləcəyiniz bir universitetdir. Çox tövsiyə edirəm. Digər universitetə gedəməz yaxşı deyil. Amma məsələn digər universitetlərdən oxuyub da hətta məndən belə yaxşı ingilis dilində insanlar varmı? Təbii ki də var. Hətta özü Azərbaycan dilində oxuyub. Mənim ixtisasım ingilis dilindədir. BAPA deyirlər bizdə Bachelor of Arts in Public Affairs. Yəni dövlət və ictimai münasibət 3-cü kurs ixtisasım. Amma yəni başqa universitetlərdə Azərbaycan dilində ixtisası oxuyub məndən belə yaxşı bal yığan, məndən də yaxşı oxuyan insanlar varmı? Təbii ki də var. Bu yəni məsələn başqa universitetdə 8 alanlar, 8-5 alanlar falan var. Deməli, ən əsası nə idi? İmtahanım mənim necə düşmüşdü? İmtahanda dediyim kimi 4 dənə section var. Məncə artıq imtahan structure ilə bağlı biliyiniz var deyə düşünürəm. Bunu da deyim ki, əlbəttə ki, bu videolara baxmaq faydalı ola bilər, amma miqdarını bilməlisiniz, yəni limitini bilməlisiniz. Məsələn, videolar, məsələn, mən də belə video çəkəcəm ki, və videonun başlığında belə qoyacam ki, şəkil olaraq da video kapağına ki, IELTS-dən 2 aydan 7.5 aldım. Okey, amma baxın və yaxud da bir neçə belə videolara baxa bilərsiniz. Amma yəni
sizin o IELTS nəticənizi almağınıza bu kömək eləməyəcək. Yəni belə videolara baxmaq kömək eləməyəcək. Oxumaq, practice eləmək isə kömək eləyəcək. Önəmli olan da budur. Ona görə nə edin? Əlbəttə ki, gedin. Bu videolara artıq ya bilik əldə etdinizsə IELTS-la bağlı, gəlin artıq işləyin. Çünki onsuz özünüz işləyə özünüz ən yaxşı metod tapacaqsınız. Deməli, IELTS readingdən başlayayım. Mənim ən yaxşı nəticəm orada. Yəni 40 dənə sual vardı IELTS readingdə və məndə tam olaraq bilmirəm nə qədər düzüm vardı, amma 8.5 aldığıma görə yəqin bir 37-38 düzüm falan var imiş. 39-49 deməkdir onsuz. Həqiqətən çox yaxşı bir nəticə məncə hər iki readingdən. Yəni klassik nə etməlisiniz bunun üçün? Egnovate saytı var. Saytın linkini də description açıqlamalar qismına həqiqətən buraxacağam. Qoyacağam ora. Orada nə edəsiniz? Təbii ki də o saytda IELTS Cambridge kitabları var. Həqiqətən ordakı kimi düşmüşdü. Mənim əsl imtahanım da elə idi. Yəni one wordlər falan düşmüşdü də. IELTS online falan var. Ona görə çətindirlər, amma onlardan da işləyin. Əgər Egnovate çox asan gəlirsə. IELTS Cambridge kitabları ən əsas odur. IELTS da bildiyiniz kimi paper based olur və computer based olur. İndi sizinkisi bilmirəm necədir. Cavablar bir günə çıxır, amma paper based-də cavablar 13 gün ərzində çıxır. Və mən həqiqətən imtahan verdiyim günün səhər çıxmışdı, amma normalda computer based-də 5 gün ərzində çıxır. Yəni siz səhər yox, ondan bir gün sonra da çıxa bilər. Və yaxud da eyni gündə verə bilərsiniz, amma sizdən daha əvvəlki saatlarda vermiş dostunuzun ikisindən daha əvvəl çıxa bilər. Yəni saat olaraq eyni gündə çıxsa da, yəni 5 gün ərzində deyirlər, amma məndə imtahan verdiyim gün səhər çıxmışdı cavablar. Həqiqətən çox heyecanlı idim. Belə 100 dəfə e-mailə girib çıxırdım ki, gəlsin də nəsə e-mailə gəlir nəticələr bu arada. Və elə çox belə sonra da gedib sertifikat götürə bilirsiniz. Mütləq sertifikatdan videolar çəkərsiniz bu arada əgər istəsəz. Və inşallah sizin nəticələriniz yaxşı gələr. Demək, Egnovate saytına girirsiniz. Oradakı Cambridge-in kitabları var. Onlar IELTS-in öz rəsmi kitablardır. Oradakı onlar birdən 20-yə qədər, bilmirəm, 21 çıxıb, bəlkə də çıxıb, bilmirəm. IELTS verəndən sonra IELTS dəftərini həqiqətən bağladım. Hətta məsələn mən normalda tutoram və düşünürdüm ki, IELTS müəllim falan olur, amma cidden qədər asan bir şey deyil. Yəni müəllim olacaq qədər hələ özümü professional hiss eləmirəm IELTS üçün. Belə normalda isə ingiliscə falan hazırlaşdırıram, amma IELTS hələ o qədər də məncə yetişməmişəm deyə düşünürəm. Bunun üçün cidden çox yol qət eləmək lazımdır və heç olmaq da istəmirəm IELTS müəllimi. Normal mən General English-la, Conversation-la davam eləməyi düşünürəm. Hər nəysə, yes. Orada Egnovate saytında 10-dan 20-yə qədər var və həqiqətən də işləyin. Zaten 1-10 arası biraz outdateddir. Yəni o suallar artıq köhnəlmiş suallardır və hər IELTS-i daha çətinləşdirir. Çünki o bir biznesdir. O imtahanını daha təzədən almanız onlara qədər pul qazandırır və əlbəttə ki, çətinləşdirmələr qayət normaldır. Ona görə də siz gedib nə edirsiniz? O Egnovate saytında işləyirsiniz 10-dan 20-yə qədər. Computer based verirsə çox tövsiyə edirəm. Çünki elə orada imtahanlar test şəklindədir. Məncə IELTS-a falan hazırlaşmış hər kəs bu saytdan istifadə eləmişdir. Reading üçün də var, listening üçün də var, writing də var. Məsələn, writing-də yanımdadır ki, biz kursda How to Write IELTS adlı bir sayt var deyəsən. Oradakı məsələn writing üçün practice-lərə falan işləyirdi. Writing 2026 bəzi dəyişikliklər olub deyəsən. Gedin onlara da baxın. Onlarla bağlı videolar da var. Dediyim kimi IELTS özüm alandan sonra çox da məşğul olmadım IELTS-dan öz təcrübəmi danışıram indi. Onu da eləyin. Yəni çünki hər il imtahan dəyişiklik eləyirlər. Məsələn, 4 aydan bir speaking suallarını dəyişirlər. Speaking üçün də IELTS Speaking Assistance deyə bir app var. Gedin onu yükləyin və oradakı bütün sualları practice edin. Çalışın həqiqətən. Yəni IELTS-la bağlı artıq belli şeyləri öyrənəndən sonra videolara baxmayın ki, necə IELTS-dan bu qədər bal alın. Egnovate saytını eləyin çünki orada qədər test var onsuz reading üçün də, listening üçün də. Yəni hər gün bizə kursa deyirlər ki, hər gün özünüzü necə hiss eləyin. Bir reading və bir listening eləyin. Hər gün writing eləmək çətindir bilirəm, amma məsələn mən son imtahanı bir həftə qalmış hər gün writing eləyirdim. Hər gün reading eləyirdim. Nə qədər yorğun olmama, çox belə yuxum gəlməsinə baxmayaraq bunu eləyirdim. Bunları eləyin. Ki siz daha da əvvəlcədən eləyin həqiqətən bunu. Belə bəlkə çox çalışsınız həqiqətən bir ay boyunca sizə bir ay belə kifayət eləyə bilər. Yəni amma məncə bir ay çox çətindir. IELTS-ün amma bacaranlar varmı? Var.
Amma məncə IELTS-dan belə çox yaxşı bal almaq istəyirsiniz, ən azından 7-5. Bir ay məncə kifayətdir. Amma əlbəttə insan görə dəyişir. Mənim üçün bir ay kifayət deyildi, amma bu videoya baxan hər hansı bir qız və ya oğlan üçün bir ay kifayət ola bilər. Dedim ki, reading üçün dedim, Egnovate-dən eləyin. Egnovate əgər çox belə asan gəlsə sizə ki, məncə Cambridge-dəki mətnlər də asan deyil. Gedin nə bilim IELTS onlaynını eləyin. Amma məncə Egnovate enough olar deyə düşünürəm. İmtahanda əslində deyə bilmərəm, tam Cambridge-dəki mətn eyni düşmüşdü, qətiyyən eyni, tam eyni mətn düşməmişdi, amma o səviyyəyə düşmüşdü. Həqiqətən normal belə beyniniz, həqiqətən məntiqi təfəkkürünüz yaxşıdırsa, oradakı suallarda eləyə bilirsiniz. Listening-dən də eyni şəkildə Egnovate-ni eləyin. Writing-də dedim ki, Egnovate-in də writing hissəsi də var, onu da eləyə bilərsiniz. Zaten mən Egnovate-in premiumunu da almışdım bir aylığına IELTS üçün. Və How to Write IELTS bu saytı da tapa linkini buraxaram, qoyaram aşağı. Oradan da eləyin məsələn. Oradakı IELTS practice-ləri də eləyin writing üçün. Speaking üçün dediyim kimi danışın təbii ki də. Çox yaxşı olar ki, ancaq məsələn IELTS speaking üçün IELTS speaking-də nə edə bilərsiniz? Bunu bizə həmişə deyirlər ki, rahat olun. IELTS writing-də deyirlər ki, asan yazmağa çalışın, qarışıq yazmağa çalışmayın. Keep it simple. Bizim müəllimimizin milyon dəfə dediyi şeydir. Bunu eləyin. Yəni writing-də, speaking-də normal, yəni dostunuzla danışırmış kimi düşünün. Həqiqətən də o speaking examinerlarda Susan Angel onlar da bunu deyir ki, literally yəni çox rahat olun. Sanki düşünün ki, biz sizin ən yaxın dostunuzuq, ən yaxın dostunuzla danışırmış kimi danışın. Bunlar çox önəmlidir. Belə dəhşət akademik söz istifadə qətiyyən eləməyin. Əksinə bu skorunuzu azalda bilər. Alacağınızdan daha az bal ala bilərsiniz. Danışanda düşünməyin ki, ay bunu beləmi deyim? Ay qrammatikanı səhv eləyirəm, yox. Bunu da heç eləməyin. Normal geyişi güzel danışın. Qrammatik səhvləri zərrə qədər önəm vermədən, necə ki öz ana dilimizə danışanda heç önəm verməyin, elə bir şəkildə bunu da eləyin. Speaking-də yəni o suallardan başqa, yəni böyük ehtimalla sizin də ətrafınızda speaking practice eləyə biləcəyiniz insanlar var. Yoxdursa da dediyim kimi öz səviyyənizə uyğun, indi bilmirəm siz hansı səviyyədən başlayırsınız. Çox müəllim deyir ki, B2-də, B2 olanda başlayın. Mən bunu tövsiyə edirəm bu arada. Yəni B1, A2-dən A1-dən başlamaq, əlbəttə heç A2, A1 demirəm belə. Ki məncə, yəni bilmirəm əslində. O səviyyələri nəyə görə müəyyən eləyirlər? Məsələn, mən ADA-da oxuyurdum və mən bizə EAPP var, yəni Foundation, türklər dilə hazırlıq ili. Bir il ingilis dili öyrədirdilər bizə. Mən onu bir semestrdə qurtarmışdım. Wow. Ekstra ağıllı olduğuna görə. Və orada həqiqətən də o bir semestr EAPP-ni qutaranda bizə sertifikat verdilər ki, bu şəxsin B2 level ingilis dilisi var. Məsələn, mən ona güvənərək dedim ki, mən B2 level. Onsuz da o müəllimin yanına gedəndə müəllim sizə deyəcək deyəsin səviyyəniz ki, başlaya bilərsiniz. Sonra Pro IELTS dərslərindən başlamalısınız. Pro IELTS-ü mən sizə hazırlaşdıra bilirəm bu arada. Təbliğlərim var buna görə. Hər kəsə salam dostlar. Sadəcə bunu da o videomu yükləyəcəm. Necə IELTS-dan 7-5 aldım və orada onun dışında private tutor olduğumdan bəhs eləmişdim. Əslində bu hissə daha çox ADA-da oxuyanlarla əlaqəlidir. Əgər ixtisasları SPIAD-sa və mən bunu demək istəyirəm ki, mən private tutoram, bəzi dərslər üçün ADA-da keçirilən mənim ixtisasımla bağlı. Məsələn, Research Method Second, also birdə keçə bilərəm. Statistika və Management Information System, especially məsələn, Vüsal müəllim. Bir çox insan nədənsə oradakı onun dərslərini keçməyə çətinlik çəkir. Mən bu məsələdə köməklik edə bilərəm. Çünki mən Vüsal müəllimin 2 dənə dərsini götürmüşəm və ikisindən də aynən keçmişəm. Məsələn, Statistics hal-hazırdadır. Statistics for Social Science olub bildiyim qədərindən və mən o dərsin 101-dən keçmişdim, yəni 100 üzərindən. Eyni şəkildə Research Methoddan da aynən keçmişdim və həqiqətən bugünə qədər 20-dən çox insanı, tələbəni hazırlaşdırmışam və onlar yəni kəsilmiş tələbələrdir və mən onları, məsələn, heç kəsilmiş insanları mən aynən o dərsdən keçmələrinə səbəb olmuşdum. Və eyni şəkildə əgər siz də bu dərslərdən bir çətinlik çəkirsinizsə, sizə kömək edə bilərəm təbii ki də. Bunun üçün yorumlarda mənə ulaşa bilərsiniz və yaxud da eyni şəkildə universitetdəki o dərsin qruplarına da məlumat verəcəm bundan bağlı, WhatsApp qruplarına. Oradan da mənə əlaqə saxlaya bilərsiniz və yes, bu qədər, sağ olun. Hər nəysə,
Və IELTS-dan demişdik, speaking-dən practice edə biləcəyiniz heç kim yoxdursa, nə edə bilərsiniz? İnternetə girin, öz səviyyənizə yoxun. Əgər səviyyəniz A2-dirsə, baby yazın ki, B1 level speaking questions. Və onunla bağlı gedin suallar özünüzdən öz-özünüzə danışın. Suallar verilib də onları cavablandırın. Yəni həqiqətən də ChatGPT var, yəni ən əsasında. ChatGPT-ilə gedin, danışın. Deyirsə mənim danışmağa heç kimim yoxdur. Həqiqətən bunlar bəhanədir. Yəni 21-ci əsrdə yaşayırıq və məncə çox asandır özümüzə bir speaking partneri tapmaq və yaxud da eyni şəkildə AI ilə danışmaq, öz-özünə danışmağınız, yəni həqiqətən bu həyatda məncə hər şey mümkündür əgər bunu istəyirsinizsə. Ona görə də özünüzə inanın və eləyə bilərsiniz. Niyə də yox? Məsələn, sizin məndən nə eksiniz var ki, yəni mən bacarıram, siz niyə bacarmayasınız? Cəmaət gedir 8 alır, 8-5 alır. Onlardan nə eksiniz var? Niyə də yox? Niyə də siz bunu eləməyəsiniz? Yəni sizdə bu beyin var, sizdə də bu beyin var təbii ki də. Mən çox inanıram ki, siz bunu da bacarasınız. Videonu inşallah bura qədər izləmisiniz. Çalışıram ki, həqiqətən bu tərz videoları çəkəndə sizin də vaxtınızı hörmət eləyim və olabildiyincə aydın bir şəkildə sizə fikirlərimi çatdıra bilim. Bu həqiqətən də əgər belə yenə də TikTokda da əslində TikTok səhifəmi də aşağı qoyacağam. Orada da belə reading üçün ayrı, speaking üçün ayrı videolar çəkmişəm. Onlara da baxa bilərsiniz. Yes, inşallah bu video sizin üçün faydalı olar. Suallarınız varsa soruşun. Mən həqiqətən cavablandıra biləcəyim, mümkün olduğu qədər cavablandırmağa çalışıram onları. Çünki həqiqətən heç cavab verməmək biraz hörmətsizlik kimi sayıla bilər. Bunun da fərqindəyəm. Və yes, bu qədər. Videonu çox da uzatmaq istəmirəm. Ümid edirəm ki, video sizin üçün faydalı və motive edici olar. Və inşallah digər belə ağlımda çəkəcəyim digər videolar da var. Və ümid edirəm onları da çəkərəm və siz onlara da baxarsınız. Və o birisi videoya qədər görüşəndək.